Hamınıza dostlar, bu video sizlərlə Badland oynayırıq. Badland. Gördüyünüz kimi oyunumuza başladıq. Bu nə deyir? Hə, oyunumuza başlayırıq dostlar. Davay da. Davay. Aha. Fırlat, fırlat, fırlat. Nədir? Ha, başa düşdüm dostlar. Aha. Abi onu öldürəcəklər. Qaç, qaç, qaç yuxarı. Ay, payə. Aha. Qalma geri, qalma geri. Bıçaqlara baxın. Aha. Yaxşı olacaq. İrəllə, irəllə. Aha. Birinci mərhələni dəsən keçdik. Nə? Aha. Aha, davam edirik. Qalxırıq. Aha. İrəliyirik dostlar. Bu nə? Qalx, qalx. Ayda. Bunlar mən karakterimə dəydi. Oldu, öldü. Oranı keçdim dostlar. Əli oldu, bax bu. Bir milçək qədər balacayım indi. Mənə heç kim tanımaz. Ayda, ikəldənlər gəlir. Ayda, at. Yox, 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 yox. Axı. Aha. Buranı da uğurla keçdik, dostlar. İrəliyirik. Oha. Oha, nə boydayıq? İnana bilmirəm. Ayda. Aha. Bunları da keçirik. Balaca qaldı orada. Aha, keçməyəm. Hop, keçsin dostlar. Hə dostlar, artıq 3-cü mərhələdəyik. Mən burada videonu kəsəcəm, çünki bəyənmişsinizsə, əgər bunu yükləyin. Videomu da bəyənmişsinizsə, əgər kanalıma abunə olun. Bu qədər. Aha, cüt. Cüt oldu indi də. Mən bunu təkini zorla idarə edirəm. Qalmışdı cütünü. Andıra qalsın. Davay, davay, davay. Uçtab. Bay dədə. Aha, iki dənə olduq yenə. Qalx, görə. Aha, irəllə, irəllə. Heç nə dəymə, dəymə, dəymə. Oha, neçə dənə olduq? Dört, dört dənə. Aha, yenə iki dənə, üç dənə. Ay, bay. Aha.
Devam edelim. Yine iliştik kaldık. Devam edelim. Ha, çektim dostlar. Ahırda. Dostlar ilerleyirik ilerleyirik ve neşeden oluruz bilmiyorum. İlerle ilerle. Ve gördüğünüz gibi dostlar bitirdik. Bu oyunun bu merhalesini yani inşallah beğenmişsinizdir. Beğendiyseniz lütfen abone olun kanalıma ve like atın. Hoş olunur.